Proqram vasitəsilə qeydiyyatdan keç, maşını günlük və yaxud saatlıq icarəyə götür. Sürücüsüz taksi kimi də tanınan bu sistem Avropada geniş yayılıb və carsharing adlanır. Litvada yaşayan Azərbaycanlı gənc Süleyman İsmailov carsharingin uzaq məsafələr üçün olduqca sərfəli olduğunu deyir. Carsharing əlbəttə ki, uzun müddətli yollarda çox sərf edir, hətta taksilərə nisbətən 2 qat sərf edir. Normalda taksinin 50-60 kilometrlikdə yazdığı qiymətin carsharinglərdə 2 qat aşağı gəldiyini, sübutunu mən görmüşəm. Saxlanılma yerləri bəlli, məhduddur, necə məhduddur? Çünki xəritədə göstərilir, harada saxlaya bilərsiniz. Və ona əsasən ona uyğun şəkildə saxlanmalısınız. Saxlamadığınız müddətdə dəqiqənizin hesablanır və sizə artıq pul gəlir. Bəs avtomobilə sürücü tərəfindən ziyan vurularsa, şirkət bunu necə müəyyən edir? Maşında bəzi kameralar, signalizasiyalar, ətrafda olan kameralar belə hətta bunu asanlıqla bəlli edə bilir. Verilən zərər, hər hansısa bir zərər, əgər bilərəkdən edilibsə, bu artıq şəxs tərəfindən ödənilməlidir. Ekspertlər deyir ki, bu proqramın Azərbaycanda da istifadəsi məqsədə uyğundur, lakin bəzi hüquqi məsələlər əvvəlcədən həll olunmalıdır. Hal-hazırda Azərbaycanda bunun hüquqi mexanizmi biraz çətinlik yarada bilər. Çünki bizdə etibarnamə ilə mütləq avtomobil idarə olunur. Bunun yəni bir müsbət çalarları odur ki, yəni elektron qaydada etibarnamə vermək olur. Bunun bir kiçik forması hal-hazırda Azərbaycanda var, məsəl üçün skuterlər. Küçələrdə görürsünüz, o skuterlər qoyulub, siz QR kodu yaxınlaşdırırsınız, qiymət ödəniş eləyirsiniz və müəyyən bir məsafəni qət etmək üçün sizə icazə verilir ki, o nəqliyyat növündən istifadə edəsiniz. Yəni, deyək ki, sahil metro stansiyasının yanına minirsiniz, gedib Qaradağ rayonunda Lökbatan dairəsində qoyub gedirsiniz.